Salam, hörmətli Instagram və YouTube izləyicilərimiz. Bu günlər sizlərə Mərdəkan qəsəbəsində 6 sot torpağın içində bağ evini təqdim edirəm. Evin həyətində manqal xanası, baseynası, əkin əkmək üçün yerləri var. Bura evin koridorudur. Bura evin geniş mətbəxidir. Daxil oruq zala. Bura evin birinci yataq otaqısıdır.
Buraya ben hamam tuvaletini. Yer ısıtıp oldu. Buraya evin ikinci yatak odasıydı. Bu evin üçüncü yatak otağısıdır. Yatak otağının içinde de hamam tuvalet var. Ev hakkında bir de məlumat vereyim. Ev Mərdəkan qəsəbəsindədir. Magistral yolla arası 100 metrdir. 6 sot torpağın içindədir. 4 otaqdır. Yaşayış sahəsi 170 kvadratdır. Sənədi kupçadır. Qiyməti 200 min manatdır. Real alıcı olsa qiymətdə endirim ediləcək.